Azərbaycan Prezidenti İlham Əliyev mayın 3-də Pakistan İslam Respublikasının maliyyə, gəlir, iqtisadi məsələlər, statistika və özəlləşdirmə naziri Muhammad İsaq Darı qəbul edib. Nazir Muhammad İsaq Dar Pakistan İslam Respublikasının Prezidenti Məmnun Hüseynin və baş nazir Məhəmməd Nəvaz Şərifin salamlarını dövlətimizin başçısına çatdırdı. O, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həllində ölkəsinin Azərbaycanın ədalətli mövqeyini daim dəstəklədiyini və bu dəstəyin gələcəkdə də davam etdiriləcəyinə əminliyini bildirdi. Muhammad İsaqdar Azərbaycanın birinci xanımı, UNESCO-nun və ISESCO-nun xoşmaramlı səfiri, Heydər Əliyev Fondunun prezidenti Mehriban Əliyevanın Pakistanda həyata keçirdiyi bir sıra sosial və humanitar layihələrə görə ölkəsinin xalqının və rəhbərliyinin minnətdarlığını ifadə etdi. Azərbaycan ilə Pakistan arasında siyasi əlaqələrin yüksək səviyyədə olduğunu vurğulayan dövlətimizin başçısı, iqtisadi sahədə əməkdaşlığımızın da bu səviyyəyə çatdırılmasının önəmini qeyd etdi. Pakistan prezidentinin ölkəmizə səfərini və onunla keçirdiyi müxtəlif görüşlərin məmnunluqla xatırlayan prezident İlham Əliyev bu görüşlər zamanı ölkələrimiz arasında maliyyə, iqtisadiyyat, investisiya qoyuluşu və digər sahələrlə bağlı məsələləri müzakirə etdiklərini vurğulayaraq, iki tərəfli əlaqələrin inkişafında yüksək səviyyəli səfərlərin əhəmiyyətini qeyd etdi. Ölkələrimizin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlığının da yüksək səviyyədə olduğuna deyən prezident İlham Əliyev, Xocalı soyqırımı ilə bağlı Pakistan parlamentində qəbul edilən qətnaməyə görə təşəkkürünü bildirdi. Dövlətimizin başçısı Pakistan İslam Respublikasının prezidenti Məmnun Hüseynin və baş naziri Məhəmməd Nəvaz Şərifin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını Pakistanın prezidentinə və baş nazirinə çatdırmağı xahiş etdi.